Elimin günümün sənətkar oğlu, aşık Rafiqin vaxtsız ölümü münasibətiylə yazdığım şeir. Məkanın cənnət olsun qardaş, geri yanın şad olsun. Ay Rafiq, körpəlikdən sən atasız böyüdün, meylini bağladın saza, ay Rafiq. Deryalar mürəkkəf, meşələr qələm, mən deyəm dərdimi yaza, ay Rafiq. Derman bulunmadı, sən xəstə yatdın, deniyə yetimi yetimə qatdın, ruslanı daş kimi deryaya qatdın, yandırdın bağrını közə, ay Rafiq. Laylanı çalmağa xanım anan yox, öldü gülustanın xalan maman yox, zamanə tərs gəlib canı yanan yox, devran zülm elədi bizə, ay Rafiq. Hər igid bəllidir öz meydanında, dur yerin boş qalar söz meydanında. Bülbül tək cəhcəh vur saz meydanında, eylə könlümüzü təzə, ay Rafiq. Sən qızıl kilsədə çox çəkdin zəhmət, bütün ellərində qazandın hörmət, məzarın pir olsun, məkanın cənnət, həsrət qaldın baxan gözə, ay Rafiq, bağrımı döndərdin közə, ay Rafiq.